Sürətlə inkişaf edən müstəqil Azərbaycanda indiyədək həyatın bütün sahələrinə əhatə edən xeyli sayda proqram və layihələr qəbul olunaraq reallaşdırılıb və bu işlər bu gün də uğurla davam etdirilir. Daimə tərəqqidə olan təhsil sistemi də ölkənin, dünyanın inkişaf tempinə uyğun daha uğurlu islahatların aparılmasını zərur edir. Prezident İlham Əliyevin imzaladığı Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyası ölkə təhsilinin inkişafında çox ciddi dönüş yaradıb. Təhsil ölkəmizin, millətimizin gələcəyidir. Müstəqil dövlətin təməl təsisatlarından olan müasir təhsil sisteminin qurulması da qarşıya mühüm bir vəzifə kimi qoyulur. Abşeron təhsili də ölkəmizdə ən inkişaf etmiş sahələrdən sayılır. Rayonun bütün ümumi təhsil məktəblərində inkişaf dinamikası hökm sürür. Göradil kənd tam orta məktəbi yüksək nəticələr qazanan təhsil müəssisələrindən biridir. Rayon rəhbərliyinin tapşırıqları məktəbdə uğurla icra olunur. Direktor Rəmziyə Heydərovanın dediyi kimi, tapşırıqlar qarşımızda yeni hədəfləri, təhsil sahəsində indiyə kimi mövcud olan vəziyyətin qiymətləndirilməsini, eyni zamanda Azərbaycan təhsil sisteminin aparıcı dünya standartlarına uyğun qurulması üçün yollar müəyyənləşdirir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev deyir ki, o xalq güclüdür ki, onun təhsili güclüdür. Biz qabaqcıl dövlətlərin təcrübəsindən bilirik və görürük ki, hansı xalqın təhsili güclüdürsə, o dövlət dünyada tanınır. Əgər biz bugün Abşeron rayonunun təhsilinə nəzər salsaq, prezidentimizin dediklərinin tam sübutunu görərik. Və bunun üçün biz Abşeron rayon icra hakimiyyətinə, onun başçısına, icra strukturuna minnətdarlığımızı bildiririk. Məktəbimizə göstərilən qayğıya görə, isti otaqlarımız, hər bir mebellə təmin olmuş fən kabinələrimiz, müasir texnika ilə təmin olmuş otaqlarımız, internet, bütün bunlar məktəbimizin şagirdlərinin daha yaxşı çalışmaları üçün maddi bazadır. Direktor məktəbin uğurlarından da danışaraq bildirdi ki, Təhsil Nazirliyinin hazırladığı uşaq və yeniyetmələrin əl işlərindən ibarət kataloqda yeganə olaraq məhz Abşeron rayon Göradil kənd tam orta məktəbin şagirdi Elmira Heydərovanın adının çəkilməsi onlarda fəxr və qürur hissi yaradır. Məktəb bu iki qış mövsümündə tədrisini tam rahatlıqla başa vura biləcək. Təhsil ocağında şagirdlər və pedaqoji kollektiv yeni ilə çox yüksək səviyyədə hazırlaşır. Göradil kənd tam orta məktəbində 28 sinif komplekti var ki, burada 574 şagird təhsil alır. Onların da təlim tərbiyəsi ilə 52 müəllim məşğul olur. 29 nəfər 11-ci sinifi bitirmiş, 16 nəfər dövlət sifarişi inuslara qəbul olmuşlar. Bunlardan da 7 nəfəri 500-dən yuxarı bal toplamışdır. Bu çox gözəl nəticədir. Hörmətli başçı İradə xanım Gülməmmədovanın fəxri fərmanına layiq görüldüyüm üçün mən özümdə qürur hissi duydum. Çünki bu bizim zəhmətimizə verilən böyük qiymət idi. Və biz söz veririk ki, bu il uğurlarımız daha yüksək olacaq. Əgər biz bu il 93% göstərici göstərmişdiksə, bu ilki buraxılışda 2015-2016-cı il buraxılışında 100% nəticə göstərməyə söz vermişik. Gültəkin Əliyeva, Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.